Azərbaycan qəhrəmanlar igidlər ölkəsidir. Qəhrəmanlarımızın şərəfli ömür yolu, gənclər üçün örnək, gələcəyimizə yol göstərən mayaqdır. Heç kəs anadan qəhrəman doğulmur. Onu göz açdığı mühit, yaşadığı zaman ətrafında cərəyan edən hadisələr formalaşdırır. Cəbrayıl Dövlətzadə 2001-ci ildə Sumqayıt şəhərinin Zorat qəsəbəsində dünyaya göz açıb. Orta məktəbi bitirdikdən sonra hərbi xidmətə yollanıb. Sərhəd qoşunlarında xidmət etsə də, özü ərzə yazaraq könüllü döyüşlərə qatılmaq istədiyini bildirib. İndi 19 yaşlı bu qəhrəmanın adı Azərbaycanda dillər əzbəridir. Düşmənin bir generalını və bir polkovnikini tək başına məhv etməklə Azərbaycanın mərd oğlu general Polad Həşimovun və onun silahdaşlarının qisasını alıb. Döyüş yoldaşları bildirirlər ki, Cəbrayıl düşmənlə üz-üzə gələrkən onlardan geri qayıtmağı tələb edib. Özü ona yaxın erməni quldurları ilə tək başına əlbəyaxa döyüşə girib. İki erməni zabitini əlləri ilə boğaraq öldürüb və özü də şəhid olub. Ali baş komandanın göstərişi ilə 2-ci fəxri xiyabanda general Polad Həşimovun məzarının yanında dəfn olunub. Şəhidlər Allahın sevdiyi bəndələrdir. Şəhidlər ölmür heç vaxt. Ömrü dünya qədərdir.